İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bu ildə əmək haqqı islahatları orta aylıq əmək haqqı göstəricisində önəmli artma imkan verəcək ki, bu da gələn ilin əvvəlində pensiyaların növbəti dəfə daha yüksək faizlə indeksləşdirilərək artılmasına imkan verəcək. Referensas xəbər verir ki, pensiyaçıların sosial müdafiəsində yeni istiqamət və onlara əlavə dəstək olaraq 2022-ci ilin əvvəlindən pensiyaçılara maddi yardımlar verilməsi təmin olunub. Ümumi əsaslarla pensiya təyin olunmuş şəxslər 2022-ci il üzrə rüblər üzrə bölünüb verməklə 200 manat, pensiyaçı hərbçilərə, xüsusi rütbəli şəxslərə və başqalarına isə 2022-ci ilin əvvəlindən pensiyaların 10% qədər aylıq maddi yardım ödənilib. Əvvəldə dövlət tərəfindən indeksləşdirilmə əsasında da mütəmadi artmaqda olduğunu göstərir. Pensiyaların indeksləşdirilərək artırılmasına elektron sistem üzərində avtomatik şəraitdə həyata keçirilir və bu artımın tətbiq edilməsi üçün vətəndaşların hər bir hansı müraciətinə sənəd təqdim etməsinə ehtiyac qalmır. Onu da bildirək ki, son illər ölkədə əmək haqqı islahatlarının uğuru kimi əmək haqqlarında da ciddi artımlar baş verir ki, bu da orta aylıq əmək haqqı artımına səbəb olmaqla bu əsasda hər ilin əvvəlində pensiyaların daha yüksək faizlərlə indeksləşdirmə əsasında artmasına imkan yaradıb.